Salam. Bugün sizlerle birlikte namaz olun riyaziyyatdan qiymətləndirmə tapşırıqları, 5-ci sinif üçün vəsaitdə onluq kəsirlər mövzusunda variant A-nın misal və məsələlərinə baxacaq. Misal nömrə 1. Misal nömrə 1-in şərti ilə tanış olan 365 tam mində 12 ədədini onluq kəsir şəklində göstərin. Verilən ifadəni ilk öncə kəsir şəklində yazaq. 365 tam 5 tam mində 12 bərabərdir. Verilən kəsri onluq kəsir şəklində yazaq. 365 tam yazıram. 365 tam virgül mütləqdir ki, yazılmalıdır. Mində 12. Mində 12-dirsə, virgüldən sonra neçə rəqəm olmalıdır? Yəni, virgüldən sonraki rəqəmlərin sayı neçə olmalıdır? Məxrəcdəki sıfırların sayı qədər. Məxrəcdə neçə sıfır var? 3 sıfır. Deməli, virgüldən sonra neçə rəqəm olmalıdır? 3 rəqəm. 12-ni yazıram olduğu kimi. 3-ə tamamlamaq üçün neçə sıfır əlavə etməliyəm? 1 sıfır. Deməli, onluq kəsir 365-dən mində 12 şəklində olacaq. C variantı. Misal nömrə 2. 1 tam yüzdə 21, 1 tam mində 21, 1 tam yüzdə 12 onluq kəsirlərinin azalan sırası aşağıdakılardan hansıdır? Yazaq. 1 tam %21 1 tam mində 21 və 1 tam %12 Kəsirlərin müqayisəsi. Kəsirləri necə müqayisə edirdik? Baxırıq ilk öncə tam hissəsinə. Tam hissəsi hamısı tək ədədlərdən ibarətdir. Ona görə də baxaq. 1, 1, 1. Üçü də bir-birinə bərabərdir. Keçib baxırıq onda birlər mərtəbəsindəki rəqəmlərə. Birincinin onda birlər mərtəbəsindəki rəqəminə baxaq. 2. İkincidə 0, üçüncüdə 1. Ən böyük hansında oldu? 1 tam %21-də. Qeyd edirəm. 1 tam %21. Sonra 1, 1 bərabərdir. 0, 1. 1 sıfırdan böyük olduğuna görə ikinci kəsir hansı olacaq? 1 tam %12. Üçüncü kəsir 1 tam mində. 21. Cavab hansı variantda düzgündür? B variantında. Növbəti misala keçid alaq. 2, 3, 5, 6, 7, 9 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə 60-dan kiçik ən böyük onluq kəsri %1-lərə qədər yuvarlaqlaşdırsaq, hansı ədəd alınar? Verilən rəqəmləri qeyd edək. 2, 3, 5, 6, 7, 9. Və bizə 60-dan kiçik ən böyük onluq kəsri deyir. Biz 23 tam %56 və yaxud da 56 tam %79 kəsirlərini yaza bilərik. Axı 60-dan kiçikdir, amma bizə nə deyir? 60-a yaxın ədəd olsun. Ona görə də 60-a yaxın ədəd hansı ola bilər? 59. Yəni bunları yaza bilmərik. Yazıram. 59 tam 60-dan kiçik ən böyük deyirsə, yerdə qalan rəqəmləri böyükdən kiçiyə doğru yazacağam. Ona görə də yazıram. 7, 6,
3, 2 bərabərdir. Və deyir, alınan onluq kəsri %1-lərə qədər yuvarlaqlaşdırın. Baxaq, təklik onluq. Onda 1, %1, mində 1, 10.000'də 1. Bizə %1'ler mərtəbəsindəki rəqəmlər deyir. Ona görə də yazaq. 59 tam olduğu kimi qalır. Və 7 də olduğu kimi qalır. 6'dan sağdakı rəqəmə baxırıq. 6'dan sağdakı rəqəm 5'dən kiçikdir. Ona görə də 6'nın üzərinə vahid əlavə etmirik. 6 olduğu kimi yaz qalır. Cavab neçə oldu? 59 tam %76. Hansı variantda düzgün verilir? A variantında. Növbəti misala keçid ala. Misal nömrə 4. A'nın hansı qiymətində 3 çıx 1 tam 25'te 14 bərabərdir? 1 üstəgəl yüzde A bərabərliyi doğru olar. Verilənləri qeyd edək. 3 çıx 1 tam 25'te 14 bərabərdir. 1 üstəgəl A böl 100. Başlayaq. İlk öncə bərabərliyin sol tərəfini həll edək. Yazıram. 3 çıxılsın, 1 tam 25'de 14. 3'den, yəni 3'ü vahide getirək. Yazaram. 2, üstəgəl 1, çıx. 1 tam 25'de 14 kəsrini, yəni qarşıq kəsirdir. Adi kəsirə çevirək. 25'de 25'i vururduq bilə, üstüne gelirdi 14'ü. 25'i bilə vuranda 25, üstüne 14 kendini çevir. 39 bərabərdir. 1 üstə gəl A böl 100. Yazaq. 2 üstə gəl. 1'i kəsir şəklində necə yazarıq? 25'də 25. 2 üstə gəl. 25'də 25. Çıx. 25'də 39 bərabərdir. 1 üstə gəl A böl 100-ə. 25'də 25'dən 25'də 39'u çıxmaq olmur. Ona görə də 2'dən də 1 vahid ayıraq. Nə yazaram? 1 üstə gəl 1 üstə gəl 25'də 25 çıx 25'də 39 bərabərdir. 1 üstə gəl A böl 100. Yazaq. 1 üstə gəl. 1-i necə yaza bilərəm? 25-də 25. Üstə gəl 25-də 25 çıx 25-də 39 bərabərdir. 1 üstə gəl A böl 100. Yazaq. Şanı silin. Bir üstə gəl olduğu kimi yazıram. Bir üstə gəl. 25'də 25'in üzərinə 25'də 25'i gələndə neçə edir? Məxrəclər olduğu kimi qalır. Surətlər topluyuram. 25'in üstünə 25 edir 50. Çıx 25'də 39 bərabərdir.
1 üstte gel, a böl 100'e. 1 üstte gel. Yine olduğu kimi yazıram 25'te. Məxrəclər eynidirsə, sürətlər çıxa bilərəm. 50'dən 39 çıxanda qalır 11. Bərabərdir 1 üstte gel, a böl 100. Baxaq, məxrəcin həm yəni bərabərsizliyin həm sağ tərəfində, həm sol tərəfində bir üstə gəlsinlər var. Onları mən islah edə bilərəm. Yerdə neçə qalır? 25-də 11 bərabərdir 100-də a-ya. İndi bizdən a-nı soruşur. Yazıram a bərabərdir 25-də 11. 25-i neçəyə vurub ki? 100 edib. 25-i 4-ə vuranda 100 edir. Kəsrin məxrəcini hər hansısa bir ədədi ədədə vururamsa, sürət də mütləqdir ki, həmin ədədə vurulmalıdır. Məxrəci 4-ə vurub 100 almışamsa, 11-i 4-ə vurub 44 almalıyam. Cavab 44. Hansı variantda düzgün verilib? B variantında. Misal nömrə 5. Hansı ifadənin qiyməti 0,832-dir? Yazaq. 0,832. Onlu kəsrini mərtəbə vahidlərinin cəmi şəklində yazaq. Yazıram 0,8 üstə gəl 0,0 ilə əvəz edirəm 0,3 üstə gəl 0,1002 bərabərdir. Adi kəsir şəklində yazaq. 0,8-i adi kəsir şəklində yazaq. 0,8 deyirəm. Bərabərdir. 0,8. Niyə 0,8? Vergildən sonra neçə rəqəm var? Bir rəqəm. Deməli, məxrəcdə neçə sıfır olmalıdır? 1,0. Ona görə yazıram. 0,8. Üstə gəl. 0,3. Vergildən sonra neçə rəqəm var? 2 rəqəm. Məxrəcdə neçə sıfır olmalıdır? 2,0. 3 olduğu kimi yazıram. Üstə gəl. Vergildən sonra yenə neçə rəqəm var? 3 rəqəm. Yazıram. 1,002. Baxaq görə düzgün variant hansıdır? A variantında baxaq. 0,8 üstə gəl. 32. 32 yox, 3 olmalıydı. B variantına baxaq. 0,8 üstə gəl. 3 üstə gəl. 12. 2 olmalıydı. C variantına baxaq. 0,9 çıx. 68. 0,9. 0,9'dan 68'in çıxaq. Məxrəci, yəni ortaq məxrəci gətirməliyik. Ortaq məxrəc hansı olacaq? 100 olacaq. 100 də onu neçəyə vurduq? 100 elədi. 10-a. 9-u neçəyə vuracaq? 10-a. 100 də 90 çıx 100 də 68. Bərabər cavab neçəyidir? 100 də 22. Deməli, düzgün variant deyil. Baxaq, sonuncu Y variantına. Y variantında nə verir? 0,8 üstə gəl, 1,32. Baxaq, 0,8-i olduğu kimi yazıb, üstə gəl, 1,32. Neyib? 3 ilə 2-ni toplayıb. Neçədir məxrəc? 1,000. Yəni, ortaq məxrəc nə edəcək bu kəsrə?
Min. Onu yüzü neçəyə vurub min edib? Ona. Üçünü neçəyə vuracaq? Ona. Edəcək 30. Üstə gəl. Min də 2. Bərabərdir. Onda 8 yenə olduğu kimi qalır. Üstə gəl. Min də 30 ilə min də 2-ni toplayacağım. Necə edəcək? Min də 32. Deməli, düzgün variant hansıdır? Y variantı. Misal nömrə 6. 32 tam 7 ulduz 4. Böyükdür. 32 tam 763 bərabərsizliyinin doğru olması üçün ulduzun yerində hansı rəqəmlər olmalıdır? Yazaq. 32 tam 7 ulduz 4. Böyükdür. 32 tam deyə baxım. 32 tam 763. Yenə kəsirlərin müqayisəsi dərsini yadınıza salacağıq. Baxaq. 32. 32 bərabərdir. Keçək onda birlər mərtəbəsinə baxaq. 7 7 bərabərdir. Birinci onluq kəsirin ikincidən böyük olması üçün ulduz 6-dan böyük rəqəmlər olmalıdır. Deməli, ulduz bərabərdir. Keçək mində birlər mərtəbəsinə baxaq. Birincidə 4-dür, ikincidə 3-dür. 4 3-dən böyükdür. Ona görə də mən ulduzun yerinə 6 da daxil olmaqla yazacağım. 6, 7, 8 və 9. Yəni 6 yazsam edəcək 32 tam mində 764. 32 tam mində 763-dən böyükdür. Baxaq, 32-lər bərabərdir. 7 bərabərdir. 6 və 4. Yəni 4 3-dən, yəni mində birlər mərtəbəsindəki rəqəm ikincidəkindən böyük olduğuna görə 6-nı da daxil edib götürəcəyəm. Deməli düzgün cavab 6, 7, 8 və 9 olacaq. O da hansı variantda düzgün verilib? A variantında. Misal nömrə 7. 0 tam %16 bərabərdir n böl n olarsa, n çıx n fərqinin ən kiçik qiymətini tapın. Verilənləri yazalım. 0 tam %16 bərabərdir n bölünsün n. Onluq kəsri adi kəsir şəklində yazaq. Necə olacaq? %16 olacaq. Niyə? Virgüldən sonra 2 rəqəm var. Məxrəcdə 100, sürətdə 16 bərabərdir m böl n. Bizdən nə soruşur? Fərqinin ən kiçik qiyməti. Fərqinin ən kiçik qiymətini tapmaq üçün %16 ədədini tam ixtisar etməliyik. Yəni, əgər bizdən n çıx n fərqinin ən kiçik qiymətini soruşursa, verilən kəsiri sona kimi ixtisar etməliyik. %16 ədədi ən böyük hansı ədədə, hansı rəqəmə ixtisar olunur? 2 ixtisar olunur, 2-dən böyük rəqəm var axı, 4-ə ixtisar olunur. %16 ədədini 4-ə ixtisar edək. 100-ü 4-ə böləndə neçə qalır? 25. 16-nı 4-ə böləndə neçə qalır? 4. Bərabərdir n böl n. 25-də 4 ədədi hər hansısa bir ədədə bölünürmü? Xeyr, bölünmür. Yazaq, bizə nə soruşurdu? N çıxılsın m fərqinə. Yazaq, n çıxılsın m. Bərabərdir 25
44 bərabərdir 21. Cevap hansı variantda düzgün verilib? A variantında. İnsan nömrə 8. A'nın hansı natural qiymətində bərabərliyi doğru olur? Bərabərliyi yazın. 12 tam 'Bərabərliyin sol tərəfini kəsir şəklində yazaq. Necə yazaram? 12 tam yazaram. 12 tam kəsir xətti çəkilir. Baxaq, virgüldən sonra neçə rəqəm var? 1, 2, 3, 4. Deməli, kəsirin məxrəcində neçə sıfır olmalıdır? 4 sıfır. Yazıram. 1, yanında da 4 sıfır. 12-ni də olduğu kimi yazıram sürətə. Bərabərdir 12 tam 12 bölünsün A və yaxud da 12 tam A'da 12. Bizdən də A'nı soruşurdu. A necə edəcək? 1, yanında da 4 dənə 0. Bu da hansı ədəddir? 10. Düzgün cavab hansı variantda verilib? D variantında. Növbəti misala keçid alaq. Misal nömrə 9. Hansı adi kəsir 0,12 onluq kəsirini ifadə etmir? Yazaq 0,12. Verilən onluq kəsiri adi kəsir şəklində yazaq. Virgüldən sonra neçə rəqəm var? 2 rəqəm. Ona görə də məxrəcə 1-in yanına neçə sıfır əlavə etməliyik? 2 sıfır. 12. Bərabərdir. Verilən kəsiri ixtisar edək. Verilən kəsiri neçə ixtisar edə bilərik? 2-yə. 2-yə bölündə neçə qalır? 100-ü 2-yə böləndə 50. 12-ni 2-yə böləndə 6. Bərabərdir. 50-də 6 kəsirini ixtisar edək. Yenə 2 ixtisar olunur. 50-ni 2-yə böləndə neçə qalır? 25. 62. 6-nı 2-yə böləndə neçə qalır? 3. Variantı baxaq. A variantında neçə verilir? 12 var mı? Var. B variantında 50-də 6. 50-də 6 kəsiri var mı? Var. C variantında 125-də 8. D variantında 25-də 3. 25-də 3 kəsiri var mı? Var. Deməli, bir hansı kəsiri yoxdur. 125-də 8. Bərabərdir. Baxaq görək, niyə yoxdur? Necə yazın? 125-də 8. Baxaq görək, bərabərlik doğrudurmu? Kəsirin məxrəcini neçəyə vuraram ki? 125 alaram. Kəsirin məxrəcini 5-ə vuranda 125 edir. Kəsirin məxrəcini hər hansısa bir ədədə vururamsa, surəti də mütləqdir ki, həmin ədədə vurmalıyam. 25-i 5-ə vuranda 125, 3-ü 5-ə vuranda neçə edir? 3 dəfə 5, 15. Amma burada neçə verib? 8. Deməli, 125-də 8 kəsiri yanlışdır. Yəni, bu sıralamaya daxil deyir. Cavab C variantı. Misal nömrə 10. Şərtlə tanış olaq. Kəsirlər üçün uyğunluğu müəyyən edin. Yazıram. Birinci. A bərabərdir. A bərabərdir 0,39. B bərabərdir 5-də 2. C bərabərdir
sıfırdan %41. Kəsirləri müqayisə edəcək. Baxaq, 3 kəsir verilib, ikisi onluq kəsir şəklindədir, biri adi kəsir şəklindədir. Birinin adi kəsri onluq kəsir şəklində yazaq. Bərabərdir. Biz adi kəsri onluq kəsir şəklində yazmaq üçün nə etməliyik? Yəni, məxrəc, yəni verilən kəsrin məxrəcini 1 və 0-lara gətirməliyik. 5-də 2 neçəyə gələ bilər? 10-a gələ bilər. Yəni, 5-i hansı ədədə vursam? 10, 100, 1000 edər. Ən kiçik 10 edə bilər. Yəni, 5-i 2-yə vuranda edir 10. 2-ni neçəyə vurmalıyam? Mütləqdir ki, 5-i hansı rəqəmə vururamsa, 2-ni də həmin rəqəmə vurmalıyam. Edir 10-da 4. Bərabərdir 0.10.4. Yəni 4-ü yazıram. Məxrəcdə neçə 0 var? 1. Vergildən sonra neçə rəqəm olmalıdır? 1 rəqəm. Və kəsri müqayisə edək. Başlayaq. Təkliklər mərtəbəsindəki rəqəmlər neçədir? 0. 0 bərabərdir 0 bərabərdir 0. Baxaq onda birlər mərtəbəsindəki rəqəmlərə. Birincidə 3-dür, ikincidə 4-dür və üçüncüdə 4-dür. Deməli, ən kiçik hansı edəcək? 3 olan. Yazıram. A kiçikdir. Baxaq, sonra B ilə C-ni müqayisə edək. B-də 0-10-da 4-dür, C-də 0.41. C-də neçə rəqəm var vergildən sonra? 2. Amma B-də neçədir? 1. Ona görə də 2-yə tamamlayaq. Kəsrin sonuna 0 əlavə etməklə tamamlayacaq. Baxaq, 0-lar bərabərdir, 4-lər bərabərdir. Bizdə 1-lər mərtəbəsinə baxaq. Birincidə 0-dır, ikincidə 1-dir. Deməli, B, C-dən kiçik olacaq. A, kiçikdir. B, kiçikdir. C. Düzgün. Hansı variantda düzgün verilib? C variantında. İkincisinə baxaq. A bərabərdir 4-də 3. B bərabərdir 0.10-da 7. C bərabərdir 0.100-də 76. Verilən kəsirləri müqayisə edək. Deməli, 4-də 3 kəsrini onluq kəsir şəklində yazaq. Bərabərdir. Onluq kəsir şəklində yazılması üçün məxrəc 10, 100, 1000, 10.000, yəni bunlardan, yəni 1 və 0-lardan ibarət olmalıdır məxrəc. 4-də 3. 4-ü hansı rəqəmə vursaq, onu edər. Heç bir rəqəmə. 4-ü hansı ədədə vursaq, 100 edər. 25-ə. 4 dəfə 25, 100. 3-ü də mütləqdir ki, 25-ə vurmalıyam. 3 dəfə 25 neçə edir? 75. Bərabərdir. Onluq kəsir şəklində çevirək. 0.1 yazılır. 75-i yazıram. Olduğu kimi. Məxrəcdə neçə 0 var? 2 0. Vergüldən sonra neçə rəqəm olmalıdır? 2 rəqəm. Vergüldən sonra neçə rəqəm var? 2 rəqəm. 0 əlavə etməyə ehtiyac var mı? Yoxdur. Və müqayisə edək. Birincidə vergüldən sonra neçə rəqəm var? 2. İkincidə neçə rəqəm var? 1. Üçüncüdə 2. İkincini də 2-yə tamamlayaq. Necə tamamlayarıq? Təbii ki, onluq kəsrin sonuna 0 əlavə etməklə. Və başlayaq kəsirləri müqayisə etməyə. Təkliklər mərtəbəsinə baxaq. Birincidə 0. İkincidə 0, üçüncüdə 0. Bərabərdir. Keçək, onda birlər mərtəbəsinə baxaq. Birincidə 7, ikincidə də 7, üçüncüdə də 7. Keçək, yüzdə birlər mərtəbəsinə baxaq. Birincidə 5, ikincidə 0, üçüncüdə 6. Deməli, ən kiçik hansında olacaq? Təbii ki, 0 olanda, yəni 1-də. Kiçikdir. A-dan. C-dir, C-dən. Düzgün hansı variantda verilib?
A variantında. Üçüncüye baxaq. A bərabərdir 20-dən 13. B bərabərdir 2-dən 1. C bərabərdir 0-dan 100-dən 60. Yine başlayan kəsirləri müqayisə edək. A-nı da C onluq kəsir şəklində verilib. A-nı da B-ni də onluq kəsir şəklində yazmalıyıq. Bərabərdir. Onluq kəsir şəklində yazılması üçün məxrəc neçə olmalıydı? 10, 100, 1000 və s. Mən 20-ni ona gətirə bilərəm 2-yə bölməklə. Amma 13 2-yə bölünmür axı. Ona görə də verilən kəsiri 100-ə gətirəcəm. Məxrəci 100-ə gətirmək üçün neçəyə vurmalıyam? 5-ə. 100-də kəsirin məxrəci 5-ə vurulubsa, sürətdə 5-ə vurulmalıdır. 13-ü 5-ə vuran neçəyidir? 65. Bərabərdir. 2-də 1 kəsirini 2-də 1 kəsirini neçəyə gətirərəm? 10-a. 10-a gətirmək üçün 2-ni neçəyə vurmalıyam? 5-ə. 10-da 7-də 5-ə vuran neçəyidir? 5. Bərabərdir. 100-də 65 kəsirini onu kəsir şəklində yazıram. 0 tam 1,65. Məxrəcdə neçə 0 var? 2 0. Virgüldən sonra neçə rəqəm olmalıdır? 2 rəqəm. 0 əlavə etməyə ehtiyac varmı? Yoxdur. Çünki virgüldən sonra 2 rəqəmdir. Keçək. B-ni onluq kəsirə çevirək. Bərabərdir. 0 tam 5-i yazıram. Məxrəcdə neçə 0 var? 1 0. Virgüldən sonra neçə rəqəm olmalıdır? 1 rəqəm. 0 əlavə etməyə ehtiyac varmı? Yoxdur. Başlayaq. A-da 0 tam 65-dir. 2 rəqəmdir. B-də virgüldən sonra 1, C-də 2 rəqəm. B-ni də 2-yə tamamlayaq. 0 əlavə etməyə. Başlayaq müqayisə etməyə. Təkliyinin mərtəbəsinə baxaq. 0, 0, 0 bərabərdir. 6, onda birlər mərtəbəsinə baxaq. 6, 5, 6. Ən kiçik hansında oldu? B-də. Əzram. B kiçikdir. B-ni yazdım. Keçək A-la C-ni müqayisə edək. 0, 0 bərabərdir. 6, 6 bərabərdir. 5, 0. Deməli, B kiçik olacaq. C-dən. Bu da kiçik olacaq. A-dan. Düzgün variant hansındadır? Y variantında. Oldu. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.